Yeni tip mallarımız geldi. Bəhs elədiyimiz mallar geldi. Biz de həyəcanla gözlüyürük içindekileri. Şeydi. Bıçak verin, bıçak verirsin. Sabah bıçak verin. Getirir. Aa, donlarımızdan gəlir. Hə, donlar istəyirdiniz ha, xanımlar. Bir dənə ver. Gəl, nə, donlar gəlir. Evet, hazır verin. Ay, mən kəsiləndə qorxuram. Qıraqdan elə də, əlini kəsək sanınca. Ay, da özdən nə qədər gəlir, nə qədər. Donlar da, o istədiyiniz donlar vardı ya. Yerlerini bütün kararıyım. Ha, qatmalı. Hə, qatmalı xalat kimi. Hə, çox qəşəngdir bunlar. Kənardan çək, kənardan çək rahat. Kənardan çəkirsiniz. Çox qəşəngdir. Bunlar təhsil üçün qalıdır. Xalat kimidir, deyilmi onlar ki? Hə. Bunun hər cür modeli var. Nə gözəldir. Özü arxadan bağlanır. Solid mühdüm. Ondan istəyirdim, gəldi. Hə, gəldi, gəldi xanımlar, gəlin. İstədiyiniz donlar gəldi. Ne güzeldi, ay Allah, bunlar ne güzeldi. Hə, qatmalıdır. Belləri qatmalıdır bunları. Çox qəşəngdir bunlar. Superdir. O belə paçqalarda da hamısı. Şeyla, bir dənə kloka qoy. Rəhləri çoxdur, dəhşət rəhləri. Bunlar böyük bədəndir, xanmamışı, böyükdür. Qəşəngdir. Paçqalarda rəhləri ilə. Belə rəngi də gəlir. Qarası. Bu güllüyə baxın. Çiçiklər çoxdur, bəli. Hansı güllüyə? Buna xanım. Buna? Al, bax. Çox qəşəngdir. Hər cür mədəni. Kökü, nə hamısından var? Götürdüyü sayın, xanım. Götürdüyü sayın bizə denə. Yaxşı görə, qıraqlarında şeylər var. Xalatdır, arxadan bağlanır. Çox qəşəngdir, sayıdınız onlara. Bunlar hamısı 3 manatdır, xanım. Bizdə 3 manatdır, hər şey 3 manatdır. Hamısı eldir, hə? Eldir deyəndə, yox, razmirləri var. Taxsı paçqalarda ayrı-ayrıdır, hələ qoyu paçqanı da atsınlar. Çox qey, götür, nə? 30 dənə, 40 dənə, götürün, yerin atalım. Nə gözəldir. Materiallar da çox qəşəngdir bunlar. Görsənəm, model falan dör. Nə gözəl. Çiç içərin. Bunu ala. Bunu ala. Mən sahib edəcəm. Şu? Çək oradan çək. Çəkin. Nə gözəl. Pastikalarda hamısı radmirləri ilə. Özdə fərqli modellərdir ya. Bu dəfə gələnlər çox qəşəkdir. Sonra gəldiyin ki, qalmadı onlar. Çox gətirmişik. Gəlin. Qalmışam, baxa, baxa. Nə gözəl. 3 manat.
Ben isterim. Üç manattı hamsı. Nerede üç manat? Tez geldi. Kızın buna bak. Bak hala git bak. Gör ne güzel getirmişim. Her et istediğiniz donur. Üç manat. Her şey üç manat. Bəli. Onun bir dənəsini ver xalaya görüm nə tər şey dayanır. Keç burada rahat keç oradan bak. Keç oradan bak. Hansını istersen 3 manatdır. 100 apar. Çakır sumkalar da var ya bunlar. Ne kadar sumkalar var ay Allah gözüm qamır. Çok köşekti. Zehlerin materiallarıyla farklı şeyler var. Formalar var, rüsumkalar var. Bunu bir kağıt alayım bana. Önümde bir tane şey. Alın görün. Çağ apardı bir tane. Kutunu. Bak yeni gelen donumuzdu. Bak sonra demin ki yoktu. Nedir böyle? Bak görsünüz ne kadar gelip. Bak biz ondan bu kadar geldi. Tez gelin. Yığın siz de aparın. Tez işte size kalmayacak. Sayını dinle. Nesi deneyim gittin bana sayını dinle. Kalalım, ben bunu sayıram, siz yığacaqsınız arka yaşı. Yaxşı, posa alsın, dışı yaxın. Oradan bak, onların suyunun arkasından. Dalarının arkasından. Sağ olun, şu.